Peygamber ne için deyir? Pis fal tutma. Pis fal tutmak bir söz nedir? Kanın qaradır, qonşu çıxdı qabağıma, onun nəfsi filandı, filandı, mən belə oldu və düşünür və Allah da düşüncəsini doğruldur. Deyir, sınamışam, tək səbir bizə düşmür. Doğrudan da tək səbir düşmür. Ona ne için? Çünki sınayıb. Sınamasan her şey sənə düşür. Sən ki fikirləşsən ki, vay bu tək səbir mənə nə olacaq? Vay dedin ha fikrində, vay ona uyğunda hadisələr cərəyan eləyəcək. Fikir bu qədər önəmlidir. Sən düşünürsən, hadisələrin hamısı o düşüncə uyğun tənzimlənməyə başlayır. Ona görə Peyğəmbər deyir, qara pişik də keçsə yaxşıdır, ağ pişik də keçsə, qırmızı pişik də keçsə. Pişiyin yaxşısı pisi yoxdur, hər şeydən yaxşıdır, Allahın heyvanıdır. Gəlib keçib qarşımdan, inşallah yaxşı olar. Tək səbir gəldi deyən inşallah yaxşı olar. Cüt gəldi, üçü də gəlsə, beşi də gəlsə, adam var axı başlayır asqırmağa dayanmır. Hamısı deyən rəhmət rəhmət üstündəndir. Yeddisi də gəlsə rəhmət. Amma bir an düşünəndə ki, bu mənə düşmür, deyir sınamışam, elə sınamaqla xarab eləmişəm hər